olan Bakı şəhəri Binəqədi rayonu 182 sayılı məktəbin ibtidai sinif müəllimi Aygün İsmail. Mövzuya başlamazdan əvvəl gəlin kiçik bir videoya baxaq. Axşamınız xeyir qonşu. Sənə bir işim düşmək, vacib məsələdir. Buyurun, eşidirəm sizi. Eşitməli bir şey yoxdur. Sən də evdə orada kağız qələm olmaz ki. Yəqin ki, bu səhnələr sizə də tanışdır. Bizim də nəyəsə ehtiyacımız olanda köməyimizə yaxın qonşu çatır. Atalar deyiblər ki, yaxın qonşu uzaq qohumdan yaxşıdır. Amma bunu yaxşı qonşu haqqında deyiblər. Yaxşı qonşu, qonşusunu özü kimi görən, evini öz evi bilən, ailəsini öz ailəsi kimi sevəndir. İnsanlar öz qonşuları ilə həmişə mehriban dolanmaq istəyir. Çünki yaxınlığında sənin üçün hər şeyə hazır olan qonşunun olduğunu hiss etmək insana güvən, rahatlıq verir. Ölkələrin də qonşuluğu insanların qonşuluğuna bənzəyir. Elə biz bugün sizinlə qonşularımız mövzusu haqqında danışacağıq. Azərbaycanla qonşu olan dövlətlərə gəlin xəritə üzərində baxaq. Gördüyümüz kimi, Azərbaycan Respublikası quruda 5 ölkə ilə həmsərhəddir. Bunlar Türkiyə Respublikası, Rusiya Federasiyası, İran İslam Respublikası, Ermənistan və Gürcüstan Respublikalarıdır. Respublikamızdan şərqdə isə Xəzər dənizi yerləşir. Rusiya Federasiyası Azərbaycandan şimalda yerləşir. Bu ölkənin Azərbaycanla həmsərhəd olan ərazilərində azərbaycanlıların sıx yaşadığı çoxlu yaşayış məntəqələri var. İran İslam Respublikası Azərbaycandan cənubda yerləşir. Bu dövlətlə sərhədimizdə Şərqi və Qərbi Azərbaycan Ostanı adlanan ərazi vahidləri vardır. Qədim zamanlardan bu ərazilərdə əsasən azərbaycanlılar yaşayırlar. Gürcüstan Respublikası Azərbaycandan qərbdə yerləşir. Burada xeyli azərbaycanlı öz ata-baba yurdu olan Borçalıda yaşayır. İndi Ermənistan Respublikası adlanan ərazi tarixən Azərbaycan türklərinin yaşadığı torpaqlar olmuşdur. Zaman keçdikcə onları zorla öz yurd yuvalarından qovmuşlar. Azərbaycan ərazisinin bir hissəsi Ermənistan Respublikası tərəfindən işğal edilib. Azərbaycanla Ermənistan arasındakı qonşuluq münasibətləri bu səbəbdən pozulmuşdur. Ölkəmiz cənub-qərbdən Türkiyə Respublikası ilə həmsərhəddir. Türkiyə Azərbaycanın ən yaxın dostudur. Dövlətlər öz qonşuları ilə həmişə mehribanlıq və dostluq şəraitində yaşamağa çalışır. Çünki ölkələr arasında münasibətlərin pozulması bu ölkələrin əhalisinin dincliyinin pozulmasına səbəb olur. Azərbaycan dövləti öz qonşuları ilə hər zaman mehribanlıq və dostluq münasibətlərini qoruyub saxlayır. Eyni zamanda Azərbaycanda Rus, Gürcü, Yahudi və başqa millətlərin nümayəndələri yaşayırlar. Onlar ölkəmizin bərabər hüquqlu vətəndaşlarıdır. Azərbaycanlılar başqa millətdən olduğu və ya başqa dinə inandığı üçün insanlara düşmən münasibət bəsləmirlər. Ata-babalarımız qonşuluq etdiyi, çörək kəsdiyi insana xəyanət etməyi həmişə böyük günah sayıblar. Bugün biz sizinlə qonşularımızı tanıdıq. Gələn dərslərdə görüşənədək. Sağ olun.